Daimi inkişaf edən Sumqayıt 70 illiyinə möhtəşəm şəkildə hazırlaşır. Hər tərəf al-əlvan rənglərlə bəzədilir. Şəhər sakinləri isə yaradılan şəraitdən razıdırlar. Əlbəttə ki, görülən bu işlər sakinlərin rifah halının yüksəlməsinə yönəlib. Onlar asudə vaxtlarını səmərəli şəkildə keçirirlər. Biz tələbələr olaraqdan bundan sadəcə xoş bir hisslər alırıq ki, gəzirik, görürük, şəhərimizin gündən günə gözəlləşməsi bizə fəxr hissi verir. 2019-cu il şəhərimizin 70 illiyi çox belə təntənəli keçirdi şəhərimizdə. Sumqayıt şəhərinin 70 illiyi münasibətilə şəhərimizin bütün sakinlərini səmimi qəlbdən təbrik eləyirəm. Çox yaxşı bəzədilib şəhər, günü-gündən inkişaf eləyir. Biz gəlirik burada şəkillər çəkdiririk. Şəhərin 70 illiyi münasibətilə təbrik edirəm. Bizim şəhərimizi çox gözəl bəzəyiblər. Biz hər gün valideynlərimizlə bura gəlirik. Gəzirik, müxtəlif şəkillər çəkdiririk. Bu gözəlliyi bizə verən əllər sağ olsun və Sumqayıt sakinlərini şəhərin 70 illiyi münasibəti ilə təbrik edirəm. Gündən günə gözəllənən şəhərimiz daha da yaxşı olub. Asudə vaxtlarımda uşaqlarla gəlirik gəzməyə, uşaqlarımız da əylənir, istirahat eləyir. Sağ olsun dövlət başçımız, Sumqayıt vətəndaşlarına yaxşı qayğı göstərir. 70 illik münasibəti ilə həm Sumqayıtı, həm Sumqayıtın sakinlərini təbrik edirəm. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.